Artıq sərhəd tanımayan erməni aqressiyası son günlərdə özünü daha da qabarıq nümayiş etdirməkdədir. Fransada 3-4 nəfərdən ibarət erməni küçədə qrup şəklində Qambiyadan olan Yusufa York adlı qara dərilini döyərək öldürməsinə münasibət bildirən hüquq müdafiəçisi Çingiz Gənizadə hesab edir ki, bu ermənilərin digər millətlərə və irqlərə qarşı nifrətlə yanaşmasının göstəricisidir. Ermənistan bir dövlət olaraq da, Ermənistan vətəndaşları fərd olaraq da və erməni millətinin nümayəndələri olaraq başqa dövlətlərdə yaşayan ermənilər də beynəlxalq humanitar hüquq adlı bir şeyi başa düşmürlər və düşmək istəmirlər. Çünki onlar üçün bir arxayınçılıq yaradılıb. Yəni Azərbaycan-Ermənistan müharibəsi dövründə, 2-ci Qarabağ savaşında Ermənistan beynəlxalq hüququn bütün normalarını pozduğu halda cəzalanmadısa, Fransada yaşayan bu ermənilər nədən çəkinməlidirlər? Nə qədər ki ermənilərin bu hərəkətlərinə göz yumulacaq, nə qədər ki buna görə onlar layiqli cəzalarını almayacaq, mən elə hesab edirəm ki, Ermənistanın özündə tüğyan edən faşist ideologiyası dünyanın hər yerinə səpələnmiş ermənilərin beynində və şuurunda formalaşmaqda davam edəcək və bu cür qətillərin sayı artmaqda da davam edəcək. Hüquq müdafiəçisi Çingiz Gənizadə bildirdi ki, dünya ictimaiyyətinin ermənilərə dur deməsinin vaxtı çoxdan yetişib. Dünya ictimaiyyəti erməni xislətini, erməni faşist ideologiyasını və erməni milli irqi ayrı seçkiliyinə son qoyulması üçün təşəbbüs göstərməlidir. Amma biz bunu hələlik görmürük və dünyanın aparıcı təşkilatları sanki Ermənistanın bu həyasız və humanitar hüquqa arxa çevirən, irqi ayrı seçkiliyi yayan və milli irqi ayrı seçkilik zəminində törədilən qətillərə göz yummaqda davam edirlər. Belə hesab edirəm ki, məhkəmə burada ədalətli cəzanın verilməsi üçün müstəqil qərar qəbul edəcək. Hadisədən sonra küçələrə axışan minlərlə Afrikalı ermənilərin törətdikləri bu vəhşiliyə görə etiraz aksiyaları keçirərək Fransadan ədalət tələb edirlər. Macronun ermənipərəst mövqeyi görünür, demokratiyanın göbəyi sayılan Fransada ermənilərin əlini qolunu əməlli başlı açıb. Əslində bu da səbəbsiz deyil. Bütün gücü ilə işğalçı ölkəni dəstəkləyən Macron gələn il Fransada prezident seçkilərinin keçiriləcəyini nəzərə alaraq oradakı erməni lobbisindən səs umur. Onun prezidentliyi dövründə ölkədə baş verən xaos aksiyalar isə göstərir ki, Macron mənfi imiş formalaşdıran Fransa prezidenti kimi yadda qalacaq.